Axşamınız xeyir. Mart ayının 7-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın dağlıq ərazilərdən başlayaraq bəzi yerlərdə arabir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Gecə və səhər duman olacaq. Qərb küləyi gündüz ayrı-ayrı yerlərdə arabir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvanda temperatur gecə 0-5, gündüz müsbət 5-10 dərəcə arasında dəyişəcək. Şərqi və qərbi Zəngəzurda hərarət gecə 3 dərəcə şaxtadan 2 dərəcə edək isti, gündüz 3-8 dərəcə istini göstərəcək. Göyçə mahalda gecə 1-2, gündüz 1-3 dərəcə isti olacaq. İravanda termometrlər gecə 2-6, gündüz 5-10 dərəcə istini göstərəcək. Qarabağda gecə 2 dərəcə şaxtadan 3 dərəcə edək isti, gündüz 3-8 dərəcə isti olacaq. Mərkəz ara rayonlarında havanın temperaturu gecə 2-6, gündüz müsbət 10-15 dərəcə arasında dəyişəcək. Şəki-Zaqatala bölgəsində gecə 1-4, gündüz 8-12 dərəcə isti olacaq. Dalğıçırvanda termometrlər gecə 1-5, gündüz 9-13 dərəcə istini göstərəcək. Quba-Xaçmaz bölgəsində gecə 1-4, gündüz 4-8 dərəcə isti olacaq. Lənkəran-Astara bölgəsində hərarət gecə 1-5, gündüz 9-13 dərəcə isti arasında dəyişəcək. Qazax-Tovuz-Ağstafada havanın bəzi yerlərdə arabir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə 1-6, gündüz 8-13 dərəcə isti olacaq. Daşkəsən-Gədəbəydə sinoptiklər gecə -1-2, gündüz 1-5 dərəcə isti olacağını vəd edirlər. Şəmkir-Samlıq-Göranboy-Naftalanda gecə 2-6, gündüz 9-13 dərəcə isti olacaq. Göygöldə temperatur gecə 0-1, gündüz 4-7 dərəcə istini göstərəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi axşama doğru arabir güclənəcək. Havanın temperaturu gecə 3-6, gündüz 7-11 dərəcə istini göstərəcək. Gəncə şəhərində havanın fasilələrlə yağıntılı olacağı ehtimalı olunur. Gecə 5, gündüz 13 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Əhvalınızın hər zaman xoş olması diləyilə. Sağ olun, salamat qalın.